çəkilişə bizim cənab prezidentimiz də baxsın ki, biz Xocalıların şəhidin yoldan keçən Ford saxlayıb qoyub aparırıq. Gəncənin batçısı, Xocalının batçısı heç biri bizə yaxın gəlmədi bugün biz meydimizi dəfn eləməyə. Hərəsi öz işində, öz gücündə. Xoş gəlmisiniz cənab prezident. Bizim güvəndiyimiz yer sizsiniz. Bunların barəsində tədbir görülsün. Çox-çox xahiş edirik sizdən, cənab prezident.